deyim, kimsə pulu var deyə, kimsə həyatından oynamaq belə asan bir şeydir. Xahiş edirəm, mənə dəstək olun, nəzarətinizdə saxlayın. Kanalımıza müraciət edən 44 günlük vətən müharibəsində könüllü iştirak edən Ramiz Quliyev bildirir ki, o Mingəçevir şəhərində yerləşən yanacaq doldurma məntəqələrindən birində 2019-cu ildə işləyib və 2020-ci ildə ona təcili pul lazım olub. Mühasibdən pul istəsə də əvvəlcədən ona pul verildiyi üçün pul ala bilməyib. O da gizli yolla kassadan 200 manat pul götürüb. Bundan sonra məntəqə rəsmilərinin onu öldürəcəyini və ya prokurora pul verib onu içəri saldıracaqları ilə hədələndiyini bildirir. O qeyd edir ki, məntəqənin müdürü və mühasibi ondan hədə-qorxu yolu ilə 3000 manat pul alıblar. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona yardım edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Vəziyyətim ona görədir ki, 2019-cu ildə Mingəçevir şəhər Aranov yanındakı doldurma məntəqəsində işləmişəm. Burada işlədiyim müddət ərzində 3400 manat götürmüşəm. Lakin 2020-ci ildə mənim vacib pula ehtiyacım oldu. Bunun üçün də mühasibdən pul istədim. Mühasib də əvvəlcədən ondan pul aldığım üçün verməyəcəyini bildirdi. Mən də məcbur qalıb 200 manat pulu gizli şəkildə götürdüm. Bunu bir mühasib bildi və müdürə bildirdi. Mühasibin adı Qüdrət Şirinov, müdürün adı Əskərov Ərazi. Və məni başladılar öldürəcəkləri ilə, nə bilim, pomprokurora pul verdiklərini, pul verib, pomprokurorun məndən pul alacağını, pomprokuror işə verəcəyini, məndən 10.000 manat alacağını falan belə hədi qorxu gəlməyə başladılar. Mən bıçaqlı hücum elədilər, pul verib iş verdirəcəm dedilər sənə. Yəni, nələr, nələr, belə sözlər deyərək məndən 3.000 manat pulu aldılar, məcbur şəkildə aldılar. Bundan sonra müharibə başladı, getdim müharibəyə, gəldim müharibədən gəldiyim üçün idi. Polis şöbəsində, Mingəçevir şəhər polis şöbəsində mənə çağırdılar ki, sənin haqqında cinayət işi başlanır. Məhkəmə oldu, Mingəçevir şəhər məhkəməsində bəraət hökmü qazandım. Bundan sonra onlar verdilər mənə Şəki Apellyasiya Məhkəməsindən, Şəki Apellyasiya Məhkəməsindən də Mingəçevir şəhər məhkəməsinin bəraət hökmünü qüvvədə saxladılar. İndi isə veriblər məni Ali Məhkəməyə. Məndə bunların səs yazıları var. Sizə göstərim, sübut edeyim, yəni vəziyyətin nə yerdə olduğunu, gerisini dərdimi izah edəcəm sizə. Bu bıçaqlı hücum idi. Bu pomprokurorun xəbər olmadan belə pomprokurorun adına istifadə eləmək lazımdır. Bu isə pul verib iş verdirəcəmdir. Baxın, fakt sübut ortada olan budur ki, mən 200 manat götürməyim bunlar əllərində, belə deyək, əllərində sübut kimi saxlayıb, güya ki, mən bunlardan 6850 manat pul götürmüşəm. Bunlar məndən məcbur şəkildə bu cür 3000 manat pul alıblar. İndi isə əl çəkmirlər məndən, veriblər Ali Məhkəmə. Ali Məhkəmədən əlavədə bunlar, necə deyim, həyatımda problem yaradacaqlarını bildiriblər. Mən belə deyim, kimsə pulu var deyə, kimsə həyatından oynamaq belə asan bir şeydir. Ali Baş Komandan, Prezidentimiz Mehriban xanım, xahiş edirəm, bununla bağlı bir tədbir görəsiniz. Mən Ali Məhkəmənin sədri Ramiz Rəzayev müəllimədə yazılı şəkildə müraciət eləmişəm. İndi bilmirəm, məhkəmə nə vaxt olacaq, Bakı şəhərinə çağırılacam. Xahiş edirəm, mənə dəstək olun, nəzarətinizdə saxlayın məni.